4 sayılı dost mərkəzinin açılışı oldu. Yeni dost mərkəzi Binəqədi rayonunda yerləşir. Biz də hazırda həmin dost mərkəzindəyik və bir qədər əvvəl Prezident İlham Əliyev də ilə həmin dost mərkəzinin açılış mərasimində iştirak etdi. Hazırda isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdürü Fazil Talıbovla dost mərkəzi ilə yaxından tanış olacağıq. Fazil müəllim, sizi xoş gördük bir salam, daha. Salam, mən də sizi xoş gördüm. Təşəkkür edirik. İstəyirdik ki, bizi tanış edəsiniz yeni dost mərkəzi və onun imkanlarıyla. Bəli, bugün Cənab Prezidentin iştirakı ilə Bakının Binəqədi rayonunda Ziya Bünyadov prospektində artıq sayca 4-cü olan 4 sayılı Bakı dost mərkəzinin açılışını həyata keçirdik. 4 sayılı Bakı dost mərkəzi Bakının Binəqədi və Nərmanov rayonunda yaşayan sakinlərə xidmət göstərəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən vətəndaşlara göstərilən dövlət sosial xidmətlərinin bir pəncərədə, bir məkanda göstərildiyi və təbii ki, əsas məqsədi, vətəndaş məmnunluğu, vətəndaş razılığı, sosial xidmətlərə əl çatanlığını özündə ihtiva edən dost mərkəzlər şəbəkəsi genişlənir. Burada gördüyünüz kimi, digər dost mərkəzlərində olduğu kimi, Nazirliyin 132 xidməti vətəndaşlara göstəriləcək. Sosial sığorta üzrə xidmət pəncərəmiz var. Sol tərəfdə pensiya xidmətləri bölməsi, övladlığa götürmə, əlillik məsələləri və qarşıya keçdikcə sosial müavinətlər, sosial xidmətlər, əmək və məşğulluq pəncərləri vətəndaşlara xidmət göstərəcək. Burada sosial agentlər əyləşəcək, vətəndaşlar gələcək. İlk növbədə elektron növbə aldıqdan sonra öz növbəsini gözləməklə, monitorda şəklini və nömrəsini görməklə pəncərəyə yaxınlaşacaq və beləliklə Əmək və Sosial Müdafiə Nazirliyinin ehtiyac bildiyi xidmətindən yararlanacaq. Öz belə deyək, ehtiyaclarının ödənməsi dedi, bayaq adını çəkdiyim xidmətlər üzrə xidmətlərdən yararlanacaq və təbii ki, sonda biz vətəndaşlardan könüllülər vasitəsilə xidmətlərdən məmnunluq səviyyəsini də xahiş edirik, bildirsinlər. Çox yaxşı bir haldır ki, indiyə qədər 1, 2 və 3 sayılı dost mərkəzlərinin ümumilikdə 330 mindən çox vətəndaşımız xidmətlərdən yararlanır və onların məmnunluq səviyyəsi 97,2%-dir və bu deməkdir ki, Cənab Prezidentin 2018-ci il tarixində verdiyi fərmanla yaradılan bu dost mərkəzləri əmək, məşğulluq, sosial müdafiə, sosial təminat sahəsini idarə etmənin köklü şəkildə dəyişilməsinə, yeni innovativ metodlar gətirilməklə vətəndaşlara daha rahat, daha əlçatan və daha keyfiyyətli sosial xidmətlərin göstərilməsi ilə nəticələnib və təbii ki, bu dost mərkəzləri şəbəkəsinin daha da genişləndirilməsi qarşıda duran prioritetdir. Biz 2025-ci ilə qədər 16 regionda dost mərkəzlərinin istifadə verilməsini planlaşdırırıq. Bununla yanaşı 46 qəbul şöbəsi də fəaliyyət göstərəcək ki, onlar bir mini dost mərkəzləri deyək də vasitəsilə vətəndaşlara xidmət göstərəcək. Məqsəd vətəndaşların yaşadıqları əraziyə daha yaxın, sosial xidmətlərin göstərilməsi, daha əlçatan edilməsidir. Burada qarşıda sizi daha bir innovativ yeniliklə mən sizi tanış edeyim. Dost mərkəzində biz həm də tibbi sosial ekspertiza komissiyası fəaliyyət göstərəcək, həmçinin protez ortopedik məmulatlar deməli, vətəndaşlara təqdim ediləcək və bu gördüyünüz yüksək texnologiyalı bionik protezlərdir, hansı ki böyük zəfərimizlə başa çatan vətən müharibəsində qazi adına yüksəlmiş qazilərimizin əlilliyi olan, amputasiya olunmuş qazilərimizin məhz dövlət tərəfindən daha bir ciddi bir qayğı kimi məhz bu yüksək texnologiyalı protezlər təqdim edilir. Bu protezlərin əvvəlkilərdən fərq ondan ibarətdir ki, bunlar daha fəaliyyət qabiliyyətlidir, daha çevikdir və təbii ki, onların hərəkət qabiliyyətinin 70-80% bərpasına xidmət göstərir. Bu ildən etibarən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əlilliyi olan şəxslərə elektron təkərli oturacaqlar da təqdim edir və bizim, orada gördüklərimiz tibbi sosial deməli ekspert komissiyası otağında nümayiş olunan elektron motorlu arabalar da məhz əlilliyi olan şəxslərin daha rahat,
daha çevik hərəkət etməsi üçün istifadə edilir və dövlət hesabına onları da təmin edilir. Beləliklə, bu birinci mərtəbədə xidmət pəncərləridir. Vətəndaşlar burada xidmətlərdən yararlanırlar. Əgər etiraz etmirsiniz, ikinci mərtəbəyə mən sizə... Ancaq Fəzli müəllim, mən düz anladım da, bu sadəcə bu dost mərkəzindədir, bu yenilik. Yox, yoxsa digərlərində bu, sadəcə burada biz nümayiş elətdiririk. Artıq bu ildən etibarən, dediyim kimi, vətən müharibəsi qazilərimizin deməli, yüksək texnologiyalar protezləşməsi həyata keçirilir. Cənab Prezidentin sərəncamıyla bizim protez ortopedik bərpa mərkəzi bu funksionallığı özündə əhatə edə bilir. Almanya'nın Ottobock firmasının protezləridir. Orada yığılır, bizim mərkəzimizdə yığılır və qazilərimizə verilir. Artıq 15 qazimizə bu protezlər təqdim edilib. Mən xatırlayıram, bəli, bundan bir materialımız olmuşdu. Bəli, bəli. Daha çox da aktiv insanlar üçün bu çox yararlıdır. Çox aktiv, deməli, hərəkət etmə imkanları yaradır qazilərimizə və təbii ki, onların da, belə deyək, o hərəkət qabiliyyətinin bərpa edilməsində əvəz olunmaz bir məmulatdır. Aydın. Keçək yuxarı. Buyurun, buyurun. Biz indi dost mərkəzinin demək ikinci mərtəbəsinə yaxınlaşırıq. İkinci mərtəbədə daha çox inzibati belə deyək, ofis otaqları fəaliyyət göstərəcək, əməkdaşlar fəaliyyət göstərəcək və həmçinin bu dost mərkəzində 110 operatordan ibarət çağrı mərkəzi fəaliyyət göstərəcək, hansı ki, gün ərzində 5000 zəngi qəbul etmə imkanı olacaq. Bilirsiniz ki, sosial xidmətlər üçün müraciətlərin sayı kifayət qədərdir, sorğular kifayət qədərdir və dost mərkəzinin və bu binanın verdiyi imkandan, şəraitdən biz istifadə edib çağrı mərkəzinin potensialını gücləndirmişik. 110 operatorumuz gündəlik təxminən 5000 zəng qəbul etməklə o sorğuları cavablandıracaq. Qonşu otaqda burada könüllü dostlarımız üçün belə deyək, otaqdır, onların iş fəaliyyətinin qurması üçün otaqdır. Dost mərkəzində demək, ümumiyyətlə, dost agentliyinin, dost mərkəzlərinin fəaliyyətində həm də könüllülük prinsipinin, könüllülük hərəkatının inkişaf elətdirilməsi dayanır. Təxminən 100-dən çox könüllümüz vətəndaşlara xidmət göstərirlər və dost agentliyi tərəfindən həm gümüşü könüllü, daha çox yaşlı insanların könüllü kimi fəaliyyət göstərməsi, həm gənc dost proqramı, həm də virtual dost proqramı, virtual könüllü proqramı həyata keçirilir ki, ümumilikdə bu da belə deyək, ölkəmizdə könüllülük hərəkatının bir töhfədir, bir xidmətdir. Bir də çağrı mərkəzi doğru anladım. Bir sayda səhv etməmsə dost mərkəzində yerləşirdi, bəli, ancaq bura köçürüləcək. Bəli, bir sıra dost mərkəzində hal-hazırda fəaliyyət göstərir. Dediyimiz kimi, bu təxminən 7000 kvadrat metrlik ərazidir. Binanın özünün 5000 kvadrat metr sahəni əhatə edir və genişliyi, funksionallığı imkan verəcək ki, biz çağrı mərkəzinin həm xidmətlərin, çağrı mərkəzi vasitəsilə göstərən xidmətlərin keyfiyyətini artıraq, həm operatorların sayını artırmaqla gözləmə dəqiqəsini azaldaq, vətəndaşlarımızın zənglər edərkən gözləmə müddətini azaltmaq üçün operatorların sayını artırması vacib şərtdir. Və yaradılan şərait də, məsələn, burada... Operasiyamız buyursun. Bəli, bu birbaşa əlaqə şöbəsidir. Çağrı mərkəzinin əməkdaşlarının bir hissəsi, yəni bu birbaşa əlaqə ilə məşğul olan hissəsi burada yerləşəcək və digər otaqlarda da mərkəzin fəaliyyətinin, belə deyək də, davam etdirilməsi üçün funksional otaqlar fəaliyyət göstərir. Bu mərkəzin özəlliklərindən biri də əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası, onların yaradıcılıq qabiliyyətlərinin genişləndirilməsi, fəaliyyətinin stimullaşdırılması məqsədi ilə yaradılan inklüziv incəsənət məktəbidir. O birinci mərtəbədədir. Yəni, istəsəz, aşağı düşəndə onu da mən sizə göstərəcəm. Bizim məqsədimiz, demək, il ərzində 150 nəfər, 200 nəfər əlilliyi olan şəxslərin özlərinin özünü məşğulluq potensialını genişləndirməkdir, yaradıcılıq imkanlarını genişləndirməkdir. Müxtəlif incəsənət sahələri üzrə, rəssamlıq, toxuculuq, oymaçılıq bu sahələr üzrə onlara təlimlər keçiriləcək həmin o inklüziv məktəbdə və onların özlərinin hazırladığı əl işləri elə satış sərgi mərkəzində vətəndaşlara təqdim ediləcək. Çünki
onların əməyinin stimullaşdırılması təbii ki onların inkişafını gətirib çıxarır və cəmiyyətə inteqrasiya imkanlarını artırır. Dost mərkəzlərinə gəldikdə, deməli, indiyə qədər bu 4-cü dost mərkəzi dediyim kimi, ümumilikdə artıq 10 rayonu, Bakının 10 rayonunu əhatə edirik. Bir sayılı dost mərkəzi Bakının Yasamal, Səvail, Qaradağ rayonlarının sakinlərinə xidmət göstərir. İki sayılı dost mərkəzi Xəzər Pirallahı rayonunun sakinlərinə xidmət göstərir. Üç sayılı Nizami, Suraxanı deməli rayonlarının sakinlərinə xidmət göstərir. Bu isə Binəqədi və Nərimanov rayon sakinlərinə xidmət göstərməklə ümumilikdə təxminən 2 milyona yaxın vətəndaşımıza xidmət, dövlət sosial xidmətlər göstərmək potensialını özündə əhatə edir. Bu dost mərkəzi isə gün ərzində təxminən 800 min nəfərə xidmət göstərəcək və dediyim kimi Bakının Binəqədi və Nərimanov rayonlarının sakinləri. Ümumilikdə 2025-ci ilə qədər dediyim kimi 16 regional dost mərkəzi fəaliyyət göstərəcək, amma bizim məqsədimiz çox qısa bir zamanda qeydiyyat məsələsini aradan qaldırmaqdır. Yəni, yaşayış yerinə yaxın olan vətəndaşlarımız istənilən dost mərkəzinə yaxınlaşıb, o xidmətlərdən istifadə edə bilsinlər, yararlana bilsinlər ki, buna da inşallah yaxın zamanlarda nail olacaq. Təşəkkür edirik. Sizə uğurlar arzuluyoruq. Çox sağ olun. Vaxt ayırdınız. Çox sağ olun. Canlı yayıma sonradan qoşulma şansı əldə edənlər üçün qeyd edim ki, hazırda 4 sayılı dost mərkəzindəyik. Yeni açılan dost mərkəzi Binəqədi rayonunda yerləşir. Növbəti buraxılışlarda daha ətraflı şəkildə məlumat verəcəyik sizlərə geniş reportaj şəklində. Hələlik.